Hələ bəy, Ermənistanda hal-hazırda başlayacaq yeni siyasi çaxnaşmalar eyni zamanda Türkiyə ilə Azərbaycan arasında son zamanlar xüsusilə istiləşən münasibətləridir. Türkiyə prezidenti üçüncü dəfə Azərbaycana gəlir və əvvəlki mövzuna bir daha sizə sual ünvanlamaq istəyərdik. Azərbaycan prezidenti isə son bir il ərzində ilk dəfə Türkiyəyə səfər edir. Yerli mətbuatımızda bəzi mətbu orqanlarda, həm də regional mətbuatda buna fərqli yanaşmalar, birmənalı yanaşmalar olmurdu ki, niyə indiyə kimi səfər baş tutmurdu. Bilmək istəyərdik, bu səfərin məqsədi sizcə Azərbaycan prezidenti noyabr ayının 12-sində Türkiyəyə səfərinə nə gözləyirsiniz? Bilirsiniz, çox gözəl sual veririz. Elə dünən bizim bəzi bu ekspert dostlarımızla bərabər biz bu məsələləri müzakirə edirdik. Görünür ki, prezident indi bunu məqsədə uyğun hesab edir. Təbii biz ehtimal edə bilərik. Onun isə bizdən fərqli olaraq bildiyi daha başqa bir məsələlər var. O hesab edib ki, bax, indi məqamıdır, indi zamanıdır, indi bunu etmək lazımdır. Amma yəni bu demək deyil ki, yəni bizim Türkiyə ilə münasibətlərimiz əhəmiyyətli deyil və s. Rəcəb Tayyib Ərdoğan bura gəlib dəfələrlə bu müddət ərzində Türkiyə rəsmiləri, demək olar ki, Türkiyədə bura gəlməyən yüksək səviyyəli bir rəsmi qalmayıb. Parlamentin sədrindən tutmuş, Xarici İşlər naziri olsun, Müdafiə naziri olsun və s. O ki, qaldı indi ki, noyabr ayında inşallah baş tutacaq səfərə. Azərbaycan ilə Türkiyənin arasında olan münasibətlər 2020-ci ilin sentyabrından, oktyabrından bəri daha üst bir səviyyəyə gəlib çıxıb. Yəni, bu münasibətlər hətta iki yerə bölmək olar. Müharibədən öncəki münasibətlər və müharibədən sonraki münasibətlər. Yəni, bundan öncə də strateji münasibətləri, bundan öncə də qardaşlıq münasibətləri var idi. Amma indi Ankara ilə Bakı daha çox həm də beynəlxalq arenada bir farvatırda hərəkət etməyə çalışırlar və Türkiyədə də indi Türkiyənin də belə deyə və Türkiyədə bəzi problemlər var və bizim onlara dəstək verməyimizdə yəqin ki, ehtiyac duyulur və yəqin ki, bu məsələ də olacaq gündəmdə. Amma ümumilikdə çox güman ki, Azərbaycan ilə Türkiyə arasında münasibətləri bundan sonra dərinləşdirilməsi, beynəlxalq arenada birgə Ankara-Bakı tandemi kimi çıxış etmək və 3, regionda həyata keçirilən və həyata keçirilməsinə çalışılan beynəlxalq layihələr var. Biri də Zəngəzur dəhlizidir. Ankara ilə Bakı bu Zəngəzur dəhlizinin belə deyək sponsorlarıdır, əsas ilham vericiləridir. Və bu istiqamətdə də beynəlxalq güclər var ki, buna mane olmaq istəyirlər, sabotaj etmək istəyirlər. Bu istiqamətdə də Ankara ilə Bakının danışacağı bir çox məsələlər var və koordinasiya edəcəyi bir çox məsələlər var. Yəni, bu istiqamətdə baxıram.